Prezident İlham Əliyev Belçika Krallığının ölkəmizdə yeni təyin olunan Fövqəladə və Səlahiyyətli səfiri Mişel Pitermansın etimadnaməsini qəbul edib. Söhbət zamanı Prezident İlham Əliyevin Belçika Krallığına səfərləri və bu səfərlər zamanı Belçikalıların kralı Əla Həzrət Filiplə görüşləri xatırlanaraq, bu görüşlərdə ölkələrimiz arasında əməkdaşlığa dair çox səmərəli müzakirələrin aparıldığı bildirilib. Görüşdə iki ölkə arasında əlaqələrin genişləndirilməsinin önəminə toxunularaq, əməkdaşlığın konkret sahələrinin müəyyənləşdirilməsi, o cümlədən ticarət dövriyyəsinin artırılması istiqamətində praktiki addımların atılmasının vacibliyi qeyd edildi. Səfir Mişel Pitermansın ölkəmizdə diplomatik fəaliyyəti dövründə iki tərəfli münasibətlərin inkişafına töhfə verəcəyinə əminlik ifadə olunub.